Akbank vasıtası ile onun kart nömrəsinə 7000 manat pulu göndermiş idi. Bir neçə aydan sonra bu insan bizimle əlaqəni kəsdi. Bizim yazılı sürətdə Mingəçevir şəhər polis şöbəsinə şikayətimizi bildirmişik. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Nübar Paşayeva bildirir ki, 2020-ci ildə Əzimov Ədalət Əzimoğlu Mingəçevir şəhər xəstəxanasına gələrək özünü Daxili İşlər Nazirliyinin əməkdaşı kimi təqdim edib və xəstəxanada çalışan oğlunu Polis Mühafizəsi İdarəsinə işə düzəldəcək vədiylə ondan bank hesabı vasitəsilə 7000 manat pul alıb. Şikayəti verilən vədlərin yalan olduğunu bilən kimi dərhal polisə müraciət edib. Lakin nəticə görməyib. Çarəsiz qalan şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu şəxsin tapılması və ona dəymiş ziyanın ödənilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Mingəçevir şəhər yeni həyat qəsəbəsində yaşayır. 2020-ci ildə dekabrın əvvəlində şəkildə gördüyümüz bu insan Əzimov Ədalət Əzimovlu bu şəhər Mingəçevir şəhər mərkəzi xəstəxanasına gəlir və özünü Daxili İşlər Nazirinin əməkdaşı kimi göstərərək xidməti vəzifəsini göstərir və nazirin göstərişi ilə gəlmişəm deyir. Bəyən oğlum da bu xəstəxanada din mühafizəsi işləyir. Oğlumun vəzifə xidmətindən xoşu gəldi. Üçün onu güya polis mühafizəsi işi ilə təmin edəcəyinə söz verir və bizimlə əlaqə yaradır. Əlaqədən sonra bizə bildirir ki, yüksək vəzifədə işləyir və oğlumuzu işə düzəldəcək və bu iş üçün 7000 pul istəyir. Biz də bunun polis işçisi olduğunu inandığımız üçün Mingəçevir şəhər bank vasitəsilə 7000 pulu göndərmişik. Bir neçə müddətdən sonra əlaqə kəsildi. Mingəçevir şəhər Kapital Bank vasitəsilə onun kart nömrəsinə 7000 manat pulu göndərmişik. Bir neçə aydan sonra bu insan bizimlə əlaqəni kəsdi. Bizim yazılı sürətdə Mingəçevir şəhər polis şöbəsinə şikayətimizi bildirmişik. Lakin 9 aydır bizim işimizə baxan yoxdur. Bu insanı tapıb ortaya çıxartmadılar. Müstəntiq Nurlan Yusufov, əməliyyatçı Bəhruz bizə bildirirlər ki, bu insan tapılarsa 20 ildə bu iş sürə bilər. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu insanın üzrə çıxmasına köməklik edəsiniz. Əgər bu insan deyirlər, Şirvan Apellyasiya Məhkəməsində işi var. Əgər bu insan Şirvan Məhkəməsində axtarışdadırsa, bu Qazan şəhərindən necə gedə bilər? Xəzər şəhərindədir deyilənə görə ailəsi ilə danışır, söhbət edir, lakin bu insanı tapıb bizə verən yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm, bu insanın üzə çıxmasına köməkliyidir.